yaşıyorum, sen bir meleksin. Bana yardım için gönderildin. Biliyorum sen bir meleksin. Zor günlerimde çıka geldin. Yüzümü güldürdün, başımı döndürdün. 8 aydan yukarı bütün uşaqlara verə bilərsiz. Çox dadlıdır, həm də xeyirlidir, bol vitaminlidir. Çəngəllə əzirəm, yedirəm, amma sizdə uşaq blender öyrənibsə, blenderlə istifadə edə bilərsiniz. Nuş olsun. Misin sən, hoş gəldin melek. Sefalar getirdin. Ya gəlməsəydin, yetişəməsəydin, məni bulamasaydın, nə yapardın?